Tapşırıq 6. Bu tapşırığın mətni ilə tanış olaq. Hansı ədəd böyükdür? Yəni burada kökaltı ifadələr hər birində eynidir. Dərəcələr gördüyünüz kimi müxtəlif şəkildədir. Bu tapşırığı yerinə yetirmək üçün görək hansı köməkçi vasitələrdən istifadə olunacaq. Birinci gəlir eninci dərəcədən kökün xassələri. Demək burada kökün üstünü, yəni dərəcəsini və kökaltı ifadənin qüvvət üstünü eyni bir natural ədədə vursaq və ya bölsək, kökün qiyməti dəyişməz. Və burada həmin dediklərimiz düstur şəklində bax bu formadadır. Gördüyünüz kimi n dərəcə kök altında A üstəyim, dərəcələr üstlər n vurulub k-ya. Ona aid burada bir nümunə verilir. 6 ilə 4 2-yə bölünür. Demək burada ikinci tətbiq edəcəyimiz materialın mövzusu belədir. Rasional ədədlərin müqayisəsi. Demək burada rasional ədədlərin müqayisəsi, yəni ki, böyükdür, kiçikdir, bərabərdir. İndi burada keçək bu A bəndinə. A bəndində demək, burada bütün dərəcələr 3, 5, 4, 6 və 2-ci dərəcə üçün hamısını eyniləşdirək. Bu dərəcə üçün burası əkob 60-dır. A bəndindəki kök üçün dərəcələri, yəni bu kökün dərəcəsi ilə kökaltı ifadənin dərəcəsini vuraq 20-yə. Və nəticədə 60 dərəcədən kök 0-dan kökaltı ifadə 10-da 720 alınır. B bəndində görək nə alınacaq? B bəndində dərəcə və aşağıdakı kökaltı ifadənin üstünü vurur 12-yə. Yəni burada da dərəcə olur 60. C bəndində dərəcəni və kökaltı ifadənin üstünü vurur 15-yə. Belə bir ifadə alınır. D bəndində ona vurulub dərəcəni və kökaltı ifadənin üstünü alınır və nəhayət Y bəndində də 30-a vurulub. Və gördüyümüz kimi bütün bəndlərdə, yəni bütün ifadələrdə kökün dərəcələri hamısı eynidir. 60, 60, 60. Və kökaltı ifadələri nəzərdən keçirsək və bunları ayrıca oradan çıxarılışını etsək və belə bir iki qat, bir neçə qat bərabərsizlik üzərində işləsək, əvvələn buradan görünür ki, əsas eynidir. Qüvvət üçləri artdıqca xassiyyə görə qüvvətin qiyməti də artacaq. Və burada əgər biz 0,10-7-ni götürsək, yəni bütün əgər biz demək, iki qat bərabərsizlik xassiyyəsinə görə bunların hər birin belə deyək də əsası 10-a böldükdə demək ki, biz bilirik ki, bu halda işarə dəyişəcək. İki qat bərabərsizlikdən bunu bilirik. Və burada bu müqayisəni apardıqda görürük ki, burada ən böyük hədd 0,7 üstü 30-dur. Bu da uyğun gəlir Y bəndinə. Y bəndinə uyğun gəlir. Yəni ki, burada soruşur hansı ədəd böyükdür. Bu da o göstərir ki, ən böyük 0,7 30 o da Y bəndinə uyğun gəlir. Gəlin görək. Burada isə yazıb D bəndi. D bəndində 0,7 üstü 10. Demək, mən bağışlayım, mən səhv dedim, səhv fikirləşdim. Deməli, mən fikrimi belə düzəldirəm ki, bu bərabərsizlikləri mən tərsinə çevirdikdə görür ki, ən böyük qüvvətin qiyməti 0,7 üstü 10-dur. Yəni, burada bu qüvvət bütün qüvvətlərdən üstündür. Buna görə də qiymət cavab olaraq D bəndi götürülür. Cavab D bəndi. 6-cı dərəcədən kök altında 0,7. Keçək.